44 günlük vətən müharibəsində adını, qəhrəmanlığı, dözümlüyü və şücaəti ilə Azərbaycan tarixinə yazdıran Tərtər rayonundayıq. Daha doğrusu Tərtər Su Qovşan yolunda. Bura gəlişimizdə əsas məqsəd Su Qovşanda Anama tərəfindən həyata keçiriləcək minan təmizləmə əməliyyatı ilə bağlı da qeyd edək ki, Anama əməkdaşları tərəfindən məhz Su Qovşan ərazisi mina baxımından çox təhlükəli ərazi hesab olunur. Su Qovşan kəndi istiqamətinə gedən yolun minalardan təmizlənməsi əməliyyatlarına yanvarın sonundan başlanılıb. Proses əl, mexaniki vasitələr və mina axtaran itlərlə həyata keçirilir. Bu vaxta qədər 2500-ə yaxın tank əleyhinə və piyada əleyhinə minalar, o cümlədən partlamış hərbi sursatlar aşkar olunaraq tərəfimizdən zərərsizləşdirilmişdir və 1.500.000 kvadrata yaxın ərazi ki, təmizlənərək təhvil verilmişdir. Təmizlənmiş ərazi əsasən gördüyünüz kimi Su Qovşana gedən əsas yoldur. Biz birinci olaraq bu yolun təmizlənməsini həyata keçirdik və ondan sonra həmin yoldakı asfalt örtüklə örtükləndi. Hazırki məqamda kəndə gedən yolun sağ və sol hissələrində infrastruktur xətlərinin təhlükəsizliyi üçün təmizlənmə işləri aparılır. Bir qədər sonra həmin minalardan bir neçəsi zərərsizləşdiriləcək. Diqqət kadrlara. Bütün postların nəzərinə, 5-in əksinə sayımda partlayış baş verəcək. 5, 4, 3, 2, 1, 0. Və beləcə düşmənin yer altında gizlətdiyi tələsi göyə sovruldu. Qeyd edək ki, partlayış ərəfəsində 39 piyada və 3 tank əleyhinə mina zərərsizləşdirildi. Ərazidə aparılan təmizləmə əməliyyatları zamanı kənardan idarə olunan müxtəlif kalibrli raketlərə və yaxud mina atanlara məftillərlə birləşdirilmiş, süsü örtüklərlə örtülən piyada əleyhinə gözlənilməz minalara da rast gəlinib. Eyni zamanda indiyə qədər Anama tərəfindən 1090 ədəd piyada və tank əleyhinə mina zərərsizləşdirilib. Bu işdə isə min axtaran itlərin xüsusi xidməti var. Görünən bu ərazidə isə mexaniki təmizləmə həyata keçirilib. Hazırda isə itlər vasitəsilə həmin ərazilərin yenidən yoxlanış aparılır. Su Qovşan kəndinə gedən yolun sağında məftillər və dirəklərlə hörülmüş Ohanyan səddi deyilən müdafiə istehkamı da mövcuddur. Əsasən zirəhli texnikanın gəlişini və piyadanın hücumunun qarşısını almaq məqsədi ilə düşmən tərəfindən hazırlanıb. Bu istehkamın önündə biz 3 xətt mina cərgəsi aşkar etdik. Onlardan demək, ikisi tank xətti və biri də piyada əleyhinə mina xəttidir. Xəttdən də sonra gördüyünüz kimi bir böyük bir val var, xəndək var ki, bu xəndəyi də müvəffəqiyyətlə biz uğurla yararaq keçdik. Və növbəti mərhələdə artıq Su Qovşan istiqamətində təmizlənmə əməliyyatlarını həyata keçirməyə davam edirik. Eyni zamanda Anama Su Qovşan kəndindəki 17-yə yaxın evdə təmizləmə əməliyyatlarını həyata keçirib. Bu zaman kiçik çaplı müxtəlif markalı partladıcı sursatlara da rast gəlinib. Əslində bu kadrlar ermənilərin nəyə görə çirkin əməllərə əl atmasının xəbərçisidir. 30 il ərzində olduğu kimi, indi də bizləri bu cür gözəllikdən məhrum etmək. Minaların təmizlənməsi əməliyyatlarını izlədikdən sonra kəndin özünə gəldik. Yeri bir, göyü bir bərəkətdir bu torpağın. Yağışlı hava şəraitinin müşayiəti ilə dumanlı dağların qoynunda özünə sığınacaq quran Su Qovşandayıq. Məhz bu ərazi oktyabrın 3-də Azərbaycan Silahlı Qüvvələri tərəfindən işğaldan azad olundu. Su Qovşan görünən düşməndən azad olundu. İndi qalır görünməyən düşməndən azad olunması. O gün də uzaqda deyil. Qovuşdurana şükür.